gördüyünüz dəhşətli mənzərə Talış kəndindəki Rus Pravoslav kilsəsinin ibadət zalındandır. 30 ilə yaxın bir işğal dövründə ermənilər Azərbaycanlara məxsus evləri dağıtmaqla yanaşı, həm də özlərini mənsub etdikləri xristiyanlıq dininə aid ibadət mərkəzini də bu vəziyyətə salıblar. Səbəb isə məlum deyil. Belə görünür ki, ermənilər üçün fərqi olmayıb. 30 il ərzində işğal altında qalan hər şeyi dağıdıb talan ediblər. Evləri, abidələri, mədəniyyət obyektlərini, dini məbədləri, məscidləri, kilsələri, sinagogları. Tərtər rayonunun Talış kəndindəki Rus Pravoslav kilsəsi də məhz ermənilər bu yerləri işğal edəndən sonra gördüyünüz vəziyyətə salınıb. Divarları dağılmasa da içərisində heç nə qalmayıb. İşğal dönemində kilsənin əsas otaqları ilə yanaşı yardımcı otaqları da qarət edilib. Bütün otaqların qapıları, pəncərələri, tavanı, döşəmələri hamısı ermənilər tərəfindən talan edilib. Bu mənzərə bizimlə Talış kəndinə gedən Gəncə kilsəsinin keşişlərini də dəhşətə gətirdi. Onlar da gördüklərinin səbəbini başa düşə bilmirdilər. Bura daxil olan andan təcavüzkar düşmənin törətdiyi barbarlığı, özündən sonra qoyub getdiyi dağıntıları ürək ağrısı ilə müşahidə etdik. Eyni mənzərəni Xocavənddəki xristiyan kilsəsində də görmüşdük. Bizi məyus edən cəhət odur ki, onlar da xristiyan olduqları halda xristiyan dünyasına aid məbədləri belə Allahsızcasına vəhşiliklə dağıdırlar. Onlar anlamırlar ki, məscidlərdə, kilsələrdə, ümumiyyətlə Allahın evində belə vəhşiliklər törətmək böyük günahdır. 30 illik fasilədən sonra kilsədə ilk dəfə dualar oxundu, şamlar yandırıldı. Xarabaya çevrilən din ocağının divarları yenə Allahı ibadətə şahidlik etdi. Svədi Boji, svədi krepi, svədi besverdi babiulas. Svədi Boji, svədi krepi, svədi besverdi babiulas. В этот день мы Bugün biz Müqəddəs Məryəm Ana adına dualar etdik. Müqəddəs Məryəm Ana bizə kömək olsun ki, bu dağıdılmış məbədlər tezliklə bərpa olunsun və gələcəkdə də əvvəlki kimi burada dualar edən insanların ruhuna, qəlblərinə mərhəmət, sevgi çilənsin. Uçuq Sökük kilsədən Tanrı dərgahına ucalan dualar, yandırılan şamlar bugün bizim Talış kəndindəki varlığımızdan xəbər verir. Bu torpağın əsl sahiblərinin biz olduğumuzu göstərir. Biz dağıdıb uçurmağı yox, qrup yaratmağı seçmişik. Talış kəndindəki Rus Pravoslav kilsəsini də bərpa edəcəyik. Bizə məlumat verdilər ki, bizim möhtərəm prezidentimiz İlham Əliyev də buranı ziyarət edib, ermənilərdən sonra dağıdılmış halda qalan bu məbədi qısa zamanda bərpa ediləcəyini və əvvəlki halına gətiriləcəyini deyib. Biz bugün vətənimizin ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərimizin ruhuna dualar etdik. Müqəddəs Məryəm ananın ruhu bu ölkəni, onun vətəndaşlarını bütün bəlalardan qorusun. Elnur Tofiq, Elmin İsfəndiyarov, Sabir Bilalov, xəbərlər.